Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin Elmi Tədqiqat və Layihə Konstruktor İnşaat Materialları İnstitutu ən müasir dünya standartlarına uyğun avadanlıq və sınaq texnologiyalarından ibarət laboratoriyalarla təchiz olunub. Burada inşaat materiallarının müayinə sınaq işləri, müxtəlif təyinatlı bina və qurğuların müayinəsi, eləcə də onların seismik dayanıqlığının qiymətləndirilməsi, materialların yanğın təhlükəsizliyinin təyini, geoloji axtarış və digər işlər həyata keçirilir. İnstitut yeni səyyar avtomobillərlə də təmin olunub. Elmi Tədqiqat İnstitutu səyyar laboratoriya avtomobilidir. İçərisində olan avadanlıqlar qrunt, asfalt, beton sınaqları üçün nəzərdə tutulmuşdur. Biz içərisindəki olan cihazlar vasitəsilə qruntun yük götürmə qabiliyyətini, kipləşmə həddini, betonun tərkibini, içərisində dağıtmayan üsullarla betonun markasını təyini, beton içərisində armaturunun diametrinin təyinini həyata keçiririk. Sahə şəraitində içərisində sınaq işləri aparmaq üçün generatorla təchiz olunub və sahə şəraitində sınaqların aparılması üçün bütün növ sınaqlara imkan vardır. Materialların yanğın təhlükəsizliyi laboratoriyası yeni yaradılıb və burada xüsusilə də tikinti materiallarının yanğına davamlılığı öyrənilir və bununla bağlı burada sınaq işlərinin nəticələri araşdırılır. Laboratoriyanın əməkdaşları xarici ölkələrdə təlim keçib və müvafiq sertifikatlar alıblar. Yanğın insan üçün ən təhlükəli və dəhşətli hadisələrdən biridir. Və onun qarşısını almaq üçün mütləq bilmək lazımdır onun baş vermə səbəblərini. Elə ona da ki, elə yönləndirib bizim burada keçirilən bizim analizlər və ona görə də elə təzə yaradılmış bizim laboratoriya məhz bu səbəbdən keçirilir. Demək lazımdır ki, biz 4 istiqamətdə keçiririk öz analizlarımı. Alovlama temperaturu, alışma temperaturunun təyini, ondan yanaşı yanğın qruplarına görə materialların aydın olunması, sonra da ki, tüstü əmələ gəlmə əmsalının analizi, alışma temperaturunun maya şəklində, yüngül alışan materialların alışma temperaturunun təyin olunması. Demək istəyirəm ki, biz keçən ilin noyabr ayında akreditasiya keçmişik və 17.025 standartına uyğun olaraq bütün tələblərə cavab verən laboratoriya yaratmışıq. Fiziki kimyəvi analiz laboratoriyasında müxtəlif tikinti materiallarının analizi aparılır və misal üçün semin, çınqıl kimi materiallar öyrənilir və onların kimyəvi tərkibi araşdırılır və onların tikintiyə yararlı olub-olmamağı öyrənilir. Analizə hazırlıq mərhələsi həyata keçirilir. Bu göstərilən aparatda NIECA-da, hansı ki, burada yüksək temperaturda ərinti hazırlanır və daha sonra nümunənin sementdir, qırmadaşdır, qumdur, bu kimi nümunələrin burada ərintisi hazırlanır ki, spektral analizə həyata keçirilir. Spektral analizdə nədir? Tərkibin dəqiq faizlərlə təyini aparılır orada bizə. Yəni, burada tikintidə istifadə oluna biləcək vasitələrin, tikinti materiallarının tərkibində yararlılığının sertifikatlaşması gedir, belə deyək. Gördüyünüz kimi, bu armaturu biz artıq kəsmiş vəziyyətdə və daşlandı bu işi artıq. Bunun formasını biz qoyuruq bura və bundan sonra da analiz keçirilir. Burada bilirsiniz ki, yəni bundan 5-10 il bundan qabaq bu proseslər çox uzun proseslər idi. Bunu bir həftə eləyirdilər, yəni ki, 10 gün ərzində. İndi isə çox, yəni ki, çox demək olar ki, tez və keyfiyyətli sürətdə bütün elementləri burada biz göstərə bilirik ekranda. Burada biz startı, bilən ki, burada basırıq burada starta və burada göstərilən bir neçə dəqiqə ərzində armaturda olan bütün kimyəvi o elementləri biz burada müşahidə edə bilirik. Karbondur, silisium, manganiz, fosfor, kükürt və s. ilahi. Bunların da bildiyiniz kimi hər bir armaturda öz standarta uyğun olaraq normativları var. Bizim də əsas missiyamız burada ondan ibarətdir ki, müəyyən edək. Bu armaturda, sırf bu armaturda normativlara uyğunluq var, yoxsa yoxdur. Biz onu müşahidə edirik və uyğunluq yoxdursa biz bunların hamısını protokol şəkildə göstəririk.
Beton, dəmir beton texnologiyası və qatqıları, laboratoriyası, beton sınaqları, konstruksiyaları, müayinələri, müxtəlif tədqiqatlar və konsaltinq xidmətləri göstərir. Biz armatur sınaqları həyata keçirdik, çəkisini çəkirik tərəzidə. Sonra uzunluğunu ölçürük və onun diametrini, faktiki diametrini təyin edirik ki, armatur diametri neçə santimetrdir. Dağıtılma sınağında armaturun sinifi təyin olunur. Yəni bu A500-dür yoxsa yox. İndi hal-hazırda sınaq apardığımız A armatur A500C sinifi göstəricilərinə cavab verdi. Asfalt, asfalt beton laboratoriyasında beynəlxalq və ölkə daxili avtomobil yollarının tikintisində istifadə olunan inşaat materiallarının keyfiyyət göstəriciləri yoxlanılır. Mülki və sənaye tikintisi laboratoriyasında isə inşaat materiallarının keyfiyyət göstəricilərinin öyrənilməsi, onların daha da yaxşılaşdırılması üçün təkliflərin hazırlanması, tikintiyə yeni mütərəqqi materialların cəlb edilməsi istiqamətində işlər görülür. Bina və qurğuların elektrik təchizatının müayinəsi laboratoriyası yaşayış komplekslərində eləcə də dövlət əhəmiyyətli obyektlərdə elektrik təsərrüfatının müayinə sınaq işlərini həyata keçirir.